through the snow in a one horse open sleigh. O'er the fields we go, laughing all the way. Bells on bobtails ring, making spirits bright. What fun it is to laugh and sing a sleighing song tonight. Oh! Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride in a one-horse open sleigh. Oh! Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride in a one-horse open sleigh. A day or two ago, I thought I'd take a ride, and soon Miss Fanny Bright was seated by my side. The horse was lean and lank, misfortune seemed his lot. We got into a drifted bank, and then we got upsot. Oh! Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride in a one-horse open sleigh. Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride in a one-horse open sleigh. İlkincə mən bütün Azərbaycan xalqını və eləcə də dünya Azərbaycanlıları qarşıdan gələn Dünya Azərbaycanlı Həmrəli Günü və yeni münasibətlə təbrik edirəm. Xalqıma qələbə münasibəti ilə təbriklər diləyirəm. Can sağlığı, işlərində müvəffəqiyyətlər arzulayıram. Bugün biz Səlyan Dövlət Kukla Teatrı olaraq deməli, özümün qələmə aldığım Dostların Qələbəsi adlı yeni şənliyini premyerası idi. Və gördüyünüz kimi uşaqlar çox razı qaldı bizim bu tamaşamızdan. Əlbəttə ki, bu bizim zəhmətimizin, əməyimizin bəhrəsi idi. Biz də çox şadıq ki, bu günləri bizim bu tamaşamız çox uğurla qarşılandı. Bütün kollektivimi təbrik edirəm, bütün zəhmət olanları təbrik edirəm. Və bu tamaşamız bizim əlbəttə ki, Dostların Qələbəsi adlı tamaşa, deməli, dekabrın 22-sindən yanvar ayının 5-inə qədər davam edəcək. Əziz dünya Azərbaycanlıları, sizi qarşıda gələn yeni münasibətlə və dünya Azərbaycanlılarının həmrəyət günü münasibətlə səmimi qəlbdən təbrik edirəm. Sizə uzun ömür, can sağlığı, xoşbəxt günlər arzu edirəm. Bugün elimizə, obamıza, yurdumuza yeni il gəlir. İnşallah ümidlərimiz, arzularımız çin olsun. Yeriniz bir daha mübarək olsun.